Королян, а сколько вам лет? 30. 30? Значит, мы больше не увидим вас в город. Прошу. Не, ну почему же? Пошли, иди. Buyurun. Bura mənim çox xoşuma gəlir. Özümü yaxşı hiss edirəm burada. Вот здесь нежно. Благодарю. Вот так. Спасибо. Гюлахмет, подойди, пожалуйста. Красное вино. Только красное вино. Вот, сидим мы здесь вместе. Представители трех самых больших народов Кавказа. Грузинка, мусульманин и армянин. Все мы трое рождены под одним небом, живем на одной земле. Между нами есть разница, но мы едины, как троица. Мы одновременно являемся и европейцами, и азиатами. Вобрали в себя и Запад, и Восток. И обоим отдаем свое богатство. А мне всегда казалось, что кавказцев отличает воинственность. А сейчас я сижу рядом с двумя кавказцами, которые совершенно не хотят воевать, а? Княжна, мы оба хотим воевать. Как же? Но не друг против друга. Мы отделены от русских высокой стеной кавказских гор. Если русские победят, то наша земля перейдет в их полное владение. Турки и иранцы грабят нашу страну. Шах разорил Восток, а султан Запад. И русские не по собственной воле пришли сюда. Да, их позвали мы. Княжна, я согласен с вами, что мир на нашу землю пришел вместе с русскими. Но сейчас мы народы Кавказа, и без помощи русских можем сохранить этот мир. Но посудите сами, княжна, должны ли вы опасаться меня? Или нужно ли меня спасать от Алихана? Да, и Иран сейчас не так опасен, чтобы мы, кавказские народы, боялись его. Наш враг на севере. Так значит, вы поэтому не идете на войну? Во-первых, я обижен на русских за то, что они конфисковали имущество армянской церкви. Во-вторых, моя семья пользуется достаточным уважением, а я человек, любящий комфорт. Простите, я вмешаюсь, я думаю немного иначе. Я не любитель комфорта, войну я люблю. Просто эта война мне не нравится. Вы еще молоды, мой друг. Этот замечательный город – ворота в Европу. Если Россия не была бы такой отсталой, мы давно стали бы европейской страной. Пью за вас, Алихан. Ахарарян. Княжна. Благодарю. Thank you.
uşaqlıqdan mənim məktəb yoldaşım, həm də ən yaxın dostum idi. Bugün Böyük Osmanlı İmperiyasının Sultanı Əla Həzrət Məhməd Rəşid kafirlər dünyasına müharibə elan eləmək qərarına gəlib. Onun müzəffər ordusu müsəlmanları Rusiyanın, İngiltərənin boyunduruğundan azad eləmək üçün şərqdən qərbə irəliyiblər. Bundan da cihad, müqəddəs müharibə elan edilib. Və xəlifənin saray üstündən Peyğəmbərin yaşıl bayrağı dalğalanır. İşə bir bax. Şiyələr sünni xəlifənin tərəfində vuruşurlar. Seyid, türklər də bizim tayfadandır. Biz eyni dildə danışırıq. Onların da damarlarında bizim kimi Turan qan axır, Seyid Mustafa. Mənim damarlarımda Mühəmmədin qan axır. Turan qanı deyirsən. Turan qanı deyirsən. Altaylarda, Sibir çöllərində kimlər yaşayır? Bizim dilimizdə danışan, qanımızdan olan bizim kimi türklər. Amma Allah onları yolundan azdırmış, onlar bütpərəst qalmışlar. Əgər günlərin birində oralarda yaşayan yakutlar, yaxud altaylılar bir də qarşı müharibəyə başlasalar, onda biz, şiyələr, eyni qana malik olduğumuz üçün bu bütpərəstlərin qələbəsinə sevinməliyik. Bəlkə də kimin üçünsə o qatı dindar sayılardı. Amma mən onun aydın və açıq dünya görüşünə, müdrikliyinə, Allaha yaxın və Peyğəmbərin sadiq qulu olduğuna inanırdım. Amma mən bugün səndən tamam başqa şey barədə danışmağa gəlmişdim. Bilirəm. Sən evlənmək istəyirsən. Sən haradan bildin ki, mən evlənmək istəyirəm? Mən sənin niyyətini gözlərindən oxuyuram. Həm də axı mən sənin dostunam. Bunun mənə bir az da olsa dəxli var. Sən də mənə nifrət eləyən Xristian Ninonu almaq istəyirsən. Düz deyirsən, Seyid Mustafa. Bəs sən buna nə deyirsən? Mən... Mən hə deyirəm, Əli xan. Səfər xan, sənlə danışmalıyam. Danış, oğlum. Ata, mən evlənmək istəyirəm. Dəniz kənarında sənə bir imarət tikdirəcəyəm. Gözəl bir yer də tanıyıram. İmarətin həyətində atları saxlamaq üçün tövlə də tikdirəcəyəm. Birinci oğlunun adını isə əcdadlarımızın şərəfinə İbrahim qoymalısan. Əli xan, mən gələyə axtarıb sənə layiq bir qız tapım. Yoxsa sən özün tapmaq istəyirsən? Son zamanlar cavanların çoxu qızları özləri axtarıb tapırlar. Səfər xan, mən Nino Kipiani ilə evlənmək istəyirəm. Deməli belə, Nino Kipiani ilə. Nino Kipiani'nin incə beli var. Mənə elə gəlir bütün gürcü qızlarının incə beli var. Lakin buna baxmayaraq, sağlam uşaq doğa bilirlər. Axı, ata. Əli xan, sən hələ cavansan. Qadının incə beli onun xarici dil bilməsindən daha önəmlidir. Nə vaxt evlənmək fikrindəsən? Payızda. Çox gözəl. Deməli, gələn ilin may ayında uşağı da olacaq. May ayı çox xoşbəxt aydı. Ata, mən Nino Kipiani ilə nə onun incə belinə görə, nə də onun xarici dil bilməsinə görə evlənmək istəmirəm. Onda mən Knyaz Kipiani ilə görüşüb danışaram. Əziz oğlum, möhtərəm Əli xan,
İnanın ki, kızım Mino üçün sizdən yaxşı adaqlı təsəvvür edə bilmirəm. Sizin xasiyyətinizdə olan adamla evlənmək hər bir qadın üçün xoşbəxtlikdir. Amma Nino ilə sizin aranızda fərq çoxdur. Əvvəla din, tərbiyə. Mən şəhər fərqini unutmaq lazım deyil. Mən bütün bunları sizin yaxşılığınız üçün deyirəm. Sizin atanızın da yəqin ki, mənim kimi düşünəcəyinə əminəm. Bütün bu söhbətləri kənara qoyaq. Zamanımızı görürsünüz. Dəhşətli müharibə şəraitində yaşayırıq. Kim bilir, sabah nə olacaq? Yəqin ki, məni başa düşürsünüz. Siz qızınızın xoşbəxt olmağını istəmirsiniz? Əlbəttə istəyirəm. Əlbəttə istəyirəm. Onu da bilirəm ki, qızım da sizi çox sevir. Mən onun xoşbəxtliyinə mane ola bilmərəm. Bəs onda mane olan nədir? Ancaq bunu demək istəyirəm ki, gəlin müharibənin qurtarmağını gözləyək. Əgər müharibədən sonra siz bir-birinizi indiki kimi sevəcəksinizsə, onda biz yenə görüşüb danışarıq. Bəli, söhbətin bu cür sonluğunu mən heç gözləmirdim. Mən həqiqətən özümü itirdim. Bu məsələnin bu qədər çətin olacağını heç ağlıma belə gətirmirdim. Və təsadüfən həmin axşam Naxararyanla rastlaşdıq. Mən dərdim ona danışdım. Bəs indi nə fikirdəsin, Əli xan? Mən Nino-nu götürüb İrana qaçırmaq istəyirəm. Mən bu rüsvayçılığa dözə bilmərəm. Sən işə bir bax, ki, Piyani nə fikirləşir? Naxararyan, mən özümü təqqir olmuş hesab edirəm. Şirvan şirlər nəsli Kipiyanilərdən qədimdir. Bir də ki, o dini fərqdən danışır. Bununla nə demək istəyir axı? Yoxsa İslam, xristiyanlıqdan aşağı dindir? Hələ 100 il bundan qabaq olsaydı, Kipiyanilər... Qəzəbini başa düşürəm, Əli xan. Amma Knyaz Kipiyani sənə yox deməyib axı. Təbii ki, müharibənin sonuna kimi gözləmək əlbəttə gülüncdür. Kipiyani sadəcə qızının artıq böyümüş olduğunu başa düşmək istəmir. Qızı qaçırmağa cəhd göstərməyinə sözüm yoxdur. Qız qaçırmaq köhnə sınaqdan çıxmış üsuldur. Adətlərimizə də uyğundur. Amma bu son çıxış yolu deyil. Gərək biri Knyaz Kipiyaninin yanına gedib, bu nigahın, necə deyim, mədəni və siyasi tərəflərini izah eləməyə çalışsın. Məncə bundan sonra Knyaz Kipiyani etiraz eləməz. Bəs bunu kim eləyə bilər ki? Kim? Necə yəni kim? Əlbəttə ki, mən. Arxayın olun, xan. Bu işi mənə itibarlı. Səni hər şeydən xəbərdar edəyərəm. Amma Nino qaçırmağa tələsmə. Əgər başqa çarə qalmasa, onda bu yola yatarıq. Naxararyan, nə istəyirsən sənin üçün eləyim? Dağıstanda bir kənd, bəlkə İran ordeni, ya dənzəldə portağal bağı. Nə istəyirsən? Bunların heç birini istəmirəm, Əli xan. Sadəcə taleyin təkərini düz yola çəkərsən, özümü xoşbəxt hiss edirəm. Bu mənim üçün kifayətdir. Naxararyan, qorxmayın. Əgər türklər Bakıya kimi gəlsələr, mən sizi evimdə gizlədərəm. Mən heç nədən qorxmuram.
Müslümanlarla ermənilərin bir-birinə qarşı nifrət hissi görəsən hardandır? Axı, ermənilərin də arasında yaxşı adam ola bilər. Birdən məndə belə bir hiss oyandı ki, bu adama bel bağlaya bilərəm. Mənə güvənə bilərsən. А какой грех должна тебя отпустить, святая Нино? Тебя, Алихан, и все, что было. Меня? Ты сегодня пришел сюда безоружным. Без огромных слонов, армии, но и ты из рода кровавых шахов. Ты их наследник. А здесь совершенно иной мир. Улицы здесь широки, а сердца людей чисты. И только в Тифлисе я становлюсь собой. Святая Нино принесла сюда крест из виноградной лозы. Поэтому мы не азиаты. Неужели ты не чувствуешь этого? Алихан, мы оба должны были принадлежать Западу. Прости, Алихан. Я, наверное, очень глупая. Но мне хочется, чтобы ты полюбил широкие улицы и зеленые луга. Мне хочется, чтобы ты не цеплялся за прогнившие стены Азии, а лучше бы понял жизнь. Нино. Ах, как я боюсь, что лет через 10 ты... Вот скажи, за что ты любишь меня? За что я люблю тебя, Нино? Я люблю тебя. Твои глаза, твой аромат, твой голос. А любишь ты мою душу? Да, Нино, я люблю и твою душу. А ты за что любишь меня? Я, наверное, сошла с ума. Но твоя Нино частичка ненавистна тебе Европа. И здесь, в Тифлисе, я ощущаю это с полной силой. Нино! Да, мы с тобой любим друг друга, но мне по сердцу леса и луга. Ты же любишь горы, камни, песок. Вот почему я боюсь тебя и твоего мира. Нино, я люблю тебя. Я люблю тебя. Я люблю тебя. Я люблю тебя. Осторожно, осторожно! Алихан, угу. Что мы будем делать после войны? То же, что и сейчас. Угу. Ходить друзьям в гости. Так-так. Ездить в Карабах. Гулять по городу. И много чего. Воспитывать наших детей. Мне хотелось бы съездить в Европу. Непременно. Правда?
orada. Париж. Да. Берлин, Рим, Лондон, Мадрид, Позитано. Правда, правда. Ну как? Не знаю. Через 3 месяца мы поженимся! Paytaxt Peterburg'dan ciddi dəyişikliklər baş verdiyinin sədası gəlirdi. Bəzi adamlar çarın devrildiyindən danışırdı. Amma xəbərlər şayi olaraq qalırdı. Məşhur opera mühəndisi Fyodor Şaləpin 2 gün idi ki, Bakıda konsert verirdi. Və o konsertin bir uşaqdan gözlədiyinə görə mən bu axşama bilet almışdım. Alo, Seyid. Atamın sözləri artıq mənim konsertdən imtina eləməyimi tələb edir. Nino o konsertdə çox getmək istəyir. Odur ki, Nino kimdənsə getməli idi. Nə Seyid Mustafa, nə də İlyas mənim xahişimi yerinə yetirə bilmədilər. O zaman mən digər dostumdan Nino ilə bir yol konsertdə getməyi xahiş elədim. Naxır eləyəm. O biraz tərəddüd elədi. Amma sonra razılığını verdi. Alo. 11-18 zəhmət olmasın. Adam dostu görə nə eləməz ki? Sən xahiş edirsənsə, bir də ki, Şaləpin əla oxuyur. Şaləpin iştirak edirsə gedərəm. Arxayın ol. Çox şükür. Çox sağ olun, Xırəliyan. Dostluğumuza görə mən hər şeyə hazırım. Darda olana kömək eləyən adam həqiqi dost. Bu axşam bizdə şəhərin ən varlı adamları yığışmışdı. Vəziyyət həqiqətən çox ağırdı. Dünya müharibəsi genişlənir. Çox ölkələri aclığa, xəstəliyə məhvə düşər eləyir. Bu müharibəni böyük knyaz udarsa, onda xəritədə bir dənə də olsun İslam ölkəsi qalmayacaq. Çarın üzərimizə enəcək qolu daha da güclənəcək. Ana dilimizdə danışmağa qadağan eləyəcək. Vətənimizi ağalar, əcnəbilər idarə eləyəcək. Çünki Məhəmməd ümmətini qoruyan heç kim olmayacaq. Böyük knyaz İstanbulu alsa belə, onun qələbəsi qələbə sayıla bilməz. Çünki bizim xoşbəxtliyimizin açarı İstanbulda deyil, qərbdədir. Qərb cəbhəsində isə türklər qalib gələcəklər. Bu müharibədə kim qalib gəlirsə gəlsin, onun döyüşlərdə aldığı yaralar çox olacaq və o zəifləyəcək. Biz isə zəif düşməyəcəyik. Yaralılarımız da olmayacaq. Dilənmək ehtiyacı duymayacaq. Biz müsəlman ölkəsiyik. Bizi hər sahədə maraqlandıran müstəqillikdir. Bu azadlıq bizə itirilmiş qüdrətimizdən, pulumuzdan, neftimizdən gələcək. Ölkəmizdəki rusları təmizləsəydi, yaxşı olmazdı. Təkcə rusları yox. Məncə bizim dilimizdə danışmayan, bizdən fərqli düşünən, bizim dinimizdən olmayan. Bu bizə nə verə bilər ki? Mənə verirsiniz bu sualı. Başlıca məsələ odur ki, ölkəmizdən əcnəbləri təmizləməliyik. Əslində, hamımız bunu istəyirik. Amma bunu söyləməyə cəsarət tapan tək mənəm. Biz Zeynal ağanın, Mirzə Əsədullanın, Əli Əsədullanın, Fətəli xanın, millətimizin, xalqımızın taleyi barədə fikirlərini dinlədik. Mən onların, məktəblərimizin, ana dilimizin, xəstəxanalarımızın və azadlığımızın son dərəcə qayğısına qaldığını bilirəm. Bu pis şey deyil, amma orada boş-boş şeylər tədris edilirsə, bu məktəb kimə və nəyə lazımdır? Bədəni müalicə eləyib, ruhu yaddan çıxardan xəstəxananın nə faydası var? Düzdür, hər bir millət özünə məxsus bir tanrının olduğuna inanır. Amma mənim fikrimcə, neçə oğulların dili ilə desək, özünü bizə tanıtıran Allah birdir. Buna görə də eyni zamanda mən həm Həzrət İsa'ya, Musa'ya, Konfutsiya, Buddaya və həm də Məhəmməd Peyğəmbərə inanıram.
Məncə biz hamımız bir Allahdan törənmişik və bab yolu ilə onun yanına dönəcəyik. Salam aleyküm. Aleyküm. Salam. Yine oynuyorsunuz. Toplantı necə keçdi? Yaxşı. Əli Əsədullah yenə and içirdi ki, ölkəmizdən bütün rusları çıxardacaq. Hə, təxminən elədi. Müharibədən nə xəbər var? Tak za tsaria. Almanlar Polşanı tutublar. Böyük çarda deyilənlərə görə qarlı yollarda batıb qalıb. Zarus ya da Bağdadı işğal eləyib. Zannaşu veru. Türklər də Misiri tutublar. Mən nə bilmirəm. Cəhənnəm olsun hamısı. Niyə cəhənnəm olsun? Urra. Bizim atlarımız, əskərlərimiz var. Urra. Urra. Silah atmağı da bilirik. Kişiyə bundan başqa nə lazımdır? Hərdən istəyirəm dağlar aşım, gedim oturum səngərdə. Qarşımda da düşmən görüm. Düşmənin də gərək qolu qüvvətli olsun, özündən də təriyi gəlsin. Get də. Niyə getmirsən? Mən o kişilərdən deyiləm ki, müsəlmanları güllatım. Hətta sünni olsalar da. Tak za tsaria. Za Rus, za našu veru. Ölkəmizdə vəziyyət gərək bu cür olmayaydı. Məhəmməd Eydər, ölkəmizə nə olub ki? Ölkəmizə bundan artıq nə olmalıdı ki? Biz gərək məscidlər tikdirəydik. Torpağa su verəydik. Mənə elə gəlir ki, böyük bir tonqal qalayıb bütün neft buruqlarını yandırmaq yaxşı olardı. Gözəl mənzərə yaranardı. Biz də kasıb olardıq. Bax, onda biz heç kimə lazım olmazdıq. Onda əcnəbilər də yaxamızdan əl çəkərdilər. Bir də istəyirəm ki, bütün neft buruqlarını yerində su kanalları salsınlar. Sonra da oxumağı, yazmağı qadağan eləyək. Elektrik enerjisinin yerinə şam işığına keçək. Ölkədəki ən böyük səfihi də özümüzə padişah seçək, hə? Heç də pis olmazdı. Keçmiş zamanlarda indikindən daha çox axmaq və avam adamlar var idi. Amma o axmaq və avam adamlar neft buruqlarının yerində su kanalları salırdılar. Və indikindən fərqli olaraq biz əcnəbilər soyurduq, onlar bizi yox. Keçmişdə xoşbəxt insanlar da indikindən daha çox idi. Ura! Бәсті, Доян. Доян. Из темного леса навстречу ему идет вдохновенный кудесник. Ярым саат әвәл Нахарарьян Ниноны götürüп qaçdı. Onlar indi Mərdəkan yolundadırlar. Mən atları hazırlayaram. Evdən çıxmışdım ki, gedim Molla Hacı Maqsuddan görüşüm. Saat 11-də teatrın yanından keçirdim. Biz onları tutacaq. Bir də gördüm ki, Nino Naxararyanla maşına eləşir. Hər şey yaxşı olacaq. Naxararyan bizi xoşuma gəlmədi. Bütün qəzəbini Mərdəkan yolu. Yaxınlaşdım onlara. Biz onları yaxalayacaq. Eşitdim də Xararyan deyir ki, mən sizi daha çox sevirəm. Sus! Sonra onlar hər ikisi maşına eləşib Mərdəkan yolu. Açqarı hazırdır. Birdən-birə hər şey gözlərimin qabağında canlandı. Qal. Mən onların danışdıqları hər sözü sanki eşidirəm. Əlixan, Əlixan gözlə. Əlixan. Dayan. Əli. Mən tək gedirəm.
Mən indi hər şey lap yaxşı başa düşürdüm. İndi dərk edirdim ki, Naxarovyanın məqsədi sadə və realdır. Onu tək bırakmaq olmaz. Heç kəs mənim dalınca gəlmir. Əndər Paşa Anadolu'da vuruşur. Çarın taxtı laqlamağa başlamışdı. Böyük Knyazın ordusunda erməni batalyonu var. Cəhə çöktüyü təqdirdə Osmanlı ordusu mütləq Qafqaza axıb gələcəkdi. Naxarovyan bunun nə nəticə verəcəyini yaxşı başa düşən bir adam idi. Ona görə də saysız-hesabsız qızıl külçələrini İsveçə göndərirdi. Qafqaz xalqlarının qardaşlığından artıq söhbət belə ola bilməzdi. Mino, Şərq ilə Qərb arasında heç bir körpü ola bilməz. Hətta məhəbbət körpüsü belə yoxdur. Osmanlı qılıncının təhlükəsi altında olan bizlər gərək ələ verib birləşək. Biz Avropanın Asiyadakı elçiləriyik. Mino, mən səni sevirəm. Biz bir-birimizə layiqik. İsveçdə həyat bizim üçün çox rahat olacaq. İsveç Avropadır, Qərbdir. Osmanlı ordusu gələrsə, bu ölkənin daşı daş üstündə qalmayacaq. Axı Avropalı özü-öz taleyini müəyyən eləməyi bacarmalıdır. Mən də Əlixana hürmət edirəm. Amma o səhranın əbədi qulu olan bir barbardır. У меня мердеканах прекрасная вилла с фруктовым садом. У многих именитых миллионеров Баку в мердеканах виллу. Она находится прямо у моря, с колоннами в романском стиле из белого мрамора. Mən hətta şərq və qərb arasında körpünün, eləcə də məhəbbət körpüsünün olmadığını birdən-birə anlasam da ağlamıram. O hilə gər gülümsəyən gürcü gözləri, bəli, mən çölə ola bilirəm. Türklərin boz qüldündən törəmişəm. Gör, Naxarovyan. Hər şey necə ustalıqla planlaşdırmışdı. Moskvada kəbil kəsdim, sonra da Stokholm'a getmək. Naxarovyan, bil ki, qızıl külçələri İsveçə apara bilməyəcəksən. Artıq mən sənin kim və nə olduğunu bilirəm. Arvadan nə yiyəcəksən? Bunu sən öldürəcəksən, yoxsa mən öldürürəm.
Vur onu. Al. Əlixan, biz meydi dənizə atarıq. Allah Allah. Apar onu İlyas. Onun çiğnine bir şey sal. İlyas eğer ona bir şey olsa... İlyas, ben seni öldüreceğim. Ben seni öldüreceğim, işitirsen. Əlixan. Sen onu öldürebilirdin. Bağışlı yata bilərdin. Şəriyyətlə hər ikisi caizdir. Mən burada Dağıstan qonaqpərvərliyinin etibarlı himayəsindəydim. Bu adamlar mənə qan düşmənçiliyi olan adam kimi baxırdılar. Hansısa əllər tütünmənə işə qarışdırır. Məni sakitləşdirməyə çalışırdılar. Qatiləmmi mən? Mən insan həyatının qatiliyəmmi? Yanlar səni öldürmək istəyirlər. Amma onlar bunun üçün əlverişli fürsət gözləyirlər. Naxara yalların villası yandı. Deyirlər ki, onu sənin dostların yandırıb. Nino özünə təzə bir it alıb, hər gün onu rəhimsizcəsinə döyür. Thank you.
однако. Ты здесь обленился, Алихан. Да к тому же храпишь во сне. Это тебе не идет. Это из-за гашиша. Перестань курить его. И как ты... смеешь избивать свою собаку? Бессердечная. Собаку? Собаку? А я держу ее за хвост левой рукой, а правой хлещу. И как ты при этом ее называешь? Собаку. Килиманджаро. Как ты здесь очутилась? Арслан Ага рассказывает по всему городу, что ты хочешь убить меня. Я услышала это и приехала сюда. Если бы ты знал, Алихан, как я по тебе соскучилась.